Sözden bak gördüğünüz bu şəraitdir. Bak müharibə başlayan gündən bu günə kimi bu şəraitdir. Yəni baxılsa yəqin ki bu şəraitdə qalmalıdır. Bizdə nəsə ya tikilərdi, ya nəsə bir təzminat verilərdi, nəsə bir iş görülərdi. Hər vaxtınız xeyirli olsun əziz dəyərli dostlar. Hər birinizdən videonu bəyənib və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə ailələ istimailəşdirmiş olursunuz və həmin ailələrə böyük köməkli olursunuz. Bugün söhbət açılacağımız ailə isə Tərtər rayonunun Hüseynlik kəndində yaşayan Hüseynov Nəsiminin evidir. Bax, gördüyünüz ev bu vəziyyətdədir, bu durumdadır. Məhz ermənilərin atdığı sursatlar nəticəsində, raketlər nəticəsində ev bu hala düşmüşdür. Zaten biz ermənidən onu gözləyirdik, belə də olmalı idi. Amma bizim şikayətimiz isə yerli məmurlardandır. Buyurun, əvvəlcə özünüz danışın, məlumat verin. Bak. 27-si sentyabrda, müharibənin iş başlayan günü bizim evimizə ermənilərin atdığı top sursatı nəticəsində, top mərmisi nəticəsində evimiz bu hala düşüb. 27-si sentyabrda özünüz bilirsiniz ki, müharibə başladı, baş qarışıq idi. Allah prezidentimizin canı sağ eləsin, müharibəni qazandıq, ordumuza güvəndik, müharibə qutardı. Müharibə qutarandan sonra bizim evimiz bu vəziyyətdə olaraq bugünə kimi də qalır, heç kim gəlib maraqlanmayıb, heç bir nəticə əldə yoxdur. Prezidentin ayırdığı təzminat bizə çatdırılmayıb. Hə. Dəymiş əşyalarla, şəxsi əşyalara dəymiş təzminat ayrıqdır. Prezidentimiz sərəncam verib, o sərəncamla aid olan təzminatların heç biri bizə çatdırılmayıb. Heç kim bizə köməkli eləmir. Heç gəlb baxan olur belə rayon rəhbərliyindən? Gəlb bir dəfə baxırlar və səlam çıxıb gedir. Nə deyiblər? Deyiblər, hə, bərpa olacaq, düzələcək və səlam. Və burada yaşayırsınız? Hə, bax, burada yaşayırıq. 7 nəfər ailə üzvüyük. 3 uşaqdır, anam, bacım, yoldaşım. Uşaq dərsə hazırlaşır, çox çətindir. İndi özüm bilirsən ki, 7 nəfərin üçün 4-də bir yerdə yaşaması çox çətin olur, təbii ki. Ümumiyyətlə müraciət eləmişsən mi özünə? Ha, çox yerə müraciət eləmişəm. Belə deyirlər, orada gedirəm, o deyir mənlik deyir, bura gedirəm, bu deyir mənlik deyir. Bəs kimlikdir? Bilmirəm. Deyirəm, bəs kimlikdir, kimə müraciət edir? Deyir ki, bilmirəm, bilmirəm, bilmirəm. Bax, bu da gördüyünüz bu əşya bir dənə çay qaşığından tutmuş, soyuducuya qədər bir dənə əşyamız bizim ələ gələsi deyir, hamısı da göz qabağındadır. Bizə də ki, heç bir əşya haqqızadır, heç bir şey deyirəm. Bəs özün nə işlə məşğulsan? Özüm heç nə, fəhli işləyirəm. Yəni sənin gücündə deyil də buranın? Yox, mənim gücümdə, mən 200 manat maaş alıram. 200 manatı mən uşaq dolandıram, 200 manatı buranın. Gətir 1000 manat, məsəl üçün, pul verilibdir. 1000 manatı şüşəsi qırılana da verilibdir, maa da verilibdir. Mən 1000 manatla nə edeyim, hansı? 1200 manat xalq edeyim, mən 1000 manatla nə alım? Rəhbərliyin xəbəri var, rayon məmurlarının xəbəri var ki, belə bir şəraitdə yerdə yaşayırsan, şəraitsiz belə bir yerdə yaşayırsan. Yəqin ki, xəbərləri varsa da, yoxsa da bilmirəm. Bəs kəndinizin icra nümayəndəsi? Kəndinizin icra nümayəndəsi bilir, o demiş özünə. Araş veribdir icra hakimiyyətinə? Yox, bilmirəm, orası verib. Bir sözdən məmurlar baxmır. Bir sözdən bak gördüyünüz bu şəraitdə, bax müharibə başlayan gündən bu günə kimi bu şəraitdə. Yəni baxılsa yəqin ki bu şəraitdə qalmalıdır. Bizdə nəsə ya tikilərdi, ya nəsə bir təzminat verilərdi, nəsə bir iş görülərdi. Görürsünüz, biz danışırıq, biz tənqid edirik, biz bildiririk. Görəsən, düzdür, müstəqil müəllim, doğrudan da dəyərli bir icra başçısıdır. Mən onu həmişə görmüşəm, yaxşı əməllərini görmüşəm, amma təbii ki, tək müstəqim anlamda da ibarət deyil, lazımlı orqanlar var və digər vəzifəli şəxslər var ki, onlar onlarla məşğul olmalıdır. Görəsən, rəhbərlik və yaxud fəvqəladə hallar və yaxud digər aidiyyəti qurumları, ailəsi belə bir vəziyyətdə olsa, neyniyərlər? Bir anlıq o məmurun, həmin məmur bu vətəndaşı öz yerinə qoysa, baxsın, görürsən, neyniyə bilər? Deyib deyilmir, neyə? Bəs adam uşağı var. Adamın ailəsi var, adam yaşlı insanlar var ətrafında. Niyə gəlib maraqlanmırsınız? Gəlin, rayon icra hakimiyyətdə maraqlanmalıdır, bələdiyyəsi də maraqlanmalıdır, icra nümayəndəliyi də maraqlanmalıdır, memarlıq da maraqlanmalıdır. Bəs yaxşı, cənab prezident sərəncamı verib. Bəs yaxşı, bu ailə neçə il gözləsin ki, nə vaxtsa gəlib bunun evini bərpa edəcəklər? Bəs yaxşı, bu bərpa olana qədər olmazmı bunu yerləşdirilməsini təmin edəsiniz? Niyə belə vəziyyətdə yaşamalıdır? Dünyanın ən inkişaf eləmiş ölkələrindən gedən adamlarıq, özümüzü ölçən adamlarıq. Belə vəziyyətdə ailə mi yaşayar, uşaq mı yaşayar? Nə vicdanlısın, sızıldamır? Deyərsiniz, hə, çoxdur belə ailələr. Başa düşdür, nə var ki? Çoxdur, çoxdur, Allah şükür. Çox da pulumuz var, büdcəmiz var. Bunun nəyini bərpa edəcəklər? Bundan bərpalıq mı, ev mi olar?
Heç bir bərpalıq dolası deyil. Gəlin vətəndaşı incitməyin, haqqına girməyin. Laqeydçilik göstərməyin, məsuliyyətsizlik göstərməyin. Dəstək olun Aliyə, kömək eləyin Aliyə. Belə olmaz axı. Mən inanıram ki, şəxsən Tətər rayon icra hakimiyyətinin başçısı cənab Müstəqim Məmmədov şəxsən ailənin məsələsini diqqətinə götürüb, nəzarətinə götürüb köməkliyi edəcək. Mən buna inanıram. İnşallah yaxın günlərdə də gələcəm, görəcəm ki, daha yaxşısı ilə yenilənib bu ev. Və onu da çəkib göstərəcəm.